Müzeyimizin arxeologiya bölməsində dünya əhəmiyyətli abidə, damcılı mağara düşərgəsi haqqında ətraflı məlumat verən guşə vardır. Guşədə daş dövrünün müxtəlif mərhələlərinə aid damcılı mağarasından tapılmış, çatmaq və dəvəgözü daşından hazırlanmış maddi mədəniyyət nümunələri nümayiş olunur. Qazaq bölgəsinin əlverişli təbii şəraiti, zəngin heyvanat aləmi, içməli su mənbələrinin bolluğu, təbii sığınacaqların mövcudluğu, burada hələ qədim zamanlardan ibtidai insanların məskunlaşmasına şərait yaratmışdır. Damcılı mağarası Qazaq rayonunun Daş Salahlı kəndi yaxınlığındakı Avey dağının ətəyində yataq yeri adlanan ərazidə yerləşir. Bu ərazidə kəşfiyyat xarakterli arxeoloji tədqiqatlar ilk dəfə 1953-cü ildə keçirilmiş və 1956-cı ildən etibarən burada 3 il ərzində həm yerlimiz arxeoloq Məmmədəli Hüseynovun rəhbərliyi ilə əsaslı arxeoloji ekspedisiyalar təşkil olunmuşdur. Damcılı mağarası Aveydağ mağaralar qrupunun ən irisidir. Yarım dairəvi şəkildədir. Hündürlüyü 4 metr, sahəsi isə 360 kvadrat metrdir. Təbii çatılardan süzülən su damcılarına görə damcılı adlandırılır. Ümumi hündürlüyü 1000 metrə çatan bu nəhəng qayalar örgüsünün ürəyindən süzülən durna gözü kimi saf və duru, buz kimi soyuq su damcı-damcı tökülür, aşağıdakı ovucda yığılıb bulaq olur. Damcılını məşhurlaşdıran yalnız duru və sərin suyu deyil, həm də onun ətraflarından, başının üstündə hələ də görünən qədim insan məskənləri, mağara və qala yerləridir. Uzaqdan baxan insan inana bilmir ki, sal daşlardan, yalçın qayalardan ibarət olan dağın dibindən belə möcüzəli su çıxa bilər. Yəqin elə bu möcüzəsinə görə xalq şairi Səməd Vurğun da damcılını dünyanın 8-ci, Azərbaycanın isə 1-ci möcüzəsi adlandırmışdır. Damcılı mağarasının yerləşdiyi Avidağ ərazisində 8 məbəd, 2 qədim yaşayış yeri, ilkin orta əsrlərə aid qəbristanlıq, müdafiə divarları və qıçları olan 2 qala qalığı, 30-a qədər mağara qeydə alınıb. Bu ərazidəki mədəni tarixi abidələri qorumaq məqsədi ilə 1989-cu ildə Avey Dövlət Tarix Mədəniyyət Qoruğu yaradılmışdır. Damcılının qayaların arasından damcı-damcı axan suyuna baxanda bu möhtəşəmliyin yalnız və yalnız ilahi tərəfindən yaradılan gözəlliklər harmoniyası olduğu fikri beyinlərə hakim kəsilir. Bizlər isə ilahinin yaratdığı bu abidələri qorumalıyıq. Təbii gözəlliyi, tarixi qədimliyi ilə insanların marağına səbəb olan bu abidələri ona görə qorumalıyıq ki, bizdən sonra gələn nəsil də bu möhtəşəmliyi görsün və nə qədər zəngin bir mədəniyyətə sahib olan bir xalqın nümayəndəsi olması ilə daim fəxr etsin.